Bəli, qadınlar hər zaman başımızın tacıdır və elə biz də bu mövzudan çıxış edərkən sözü verəcəyik Nuraniyə. Nurani qonaqları dəvətləyəcək və biz burada gənc istedadları da görəcəyik Reyhan xanımla bərabər. Çünki o gənc istedadlar nələr təqdim etmək istədiklərini, öz fikirlərini dilə gətirib səsləndirəcəklər. Bəli, əziz tamaşaçılar, qadın əksi deyərək burada bizim üçün açılan balaca bir sərgini sizə təqdim edirik ki, bilirsiniz ki, qadınlar dünyanın müxtəlif ölkələrinin burada qadınlara əks olunub, dünyanın müxtəlif ölkələrinin görməli abidələri burada əks olunub və həmin fonda biz anlaya bilirik ki, hansı ölkənin qadını bu əsərdə əks olunub. Maraqlı məqam isə heç bir gördüyünüz əsərdə qadınların üzü əks olunmayıb və həmin niyə görə əks olunmayıb, hansı səbəbə görə əks olunmayıb və güzgü ora hansı məqsədlə yerləşdirib. Bununla bağlı biz elə yaxşı olar ki, bu qadın əksi layihəsinin ideya müəllifi, elə layihə rəhbəri olan Reyhan Osmanova ilə birgə danışaq. Odur ki, onlar artıq studiyamızdadırlar. Elnur, gəl qonaqlar. Gəlirlər, gəlin alqışlarla biz Reyhan Osmanova və gənc rəssamlarımızı, kreativ ideyalarla zəngin olan bizim balalarımızı qarşılayaq. Xoş gəlib, səfa gətirmisiniz. Buyurun, gəlin yanımıza. Reyhan, deyirəm, bəlkə mərkəzə doğru gəlir. Elə əsərlərimizin yanında olar, sonra keçib əyləşərik. Hal-hazırda, bax, əsərlər də təqdim olunur. Tamaşaçılarımız görə bilirlər, operatorlarımız təqdim edir. Və bu güzgülərdən bizi də görürsünüz. Və bu güzgülərdən bizi görərək də həm də bizim bu gənc istedadlarımızı görmə imkanımız var. Ay, sağ ol. Siz də ikimiz orada dayanacaqsınız. Elnur, sən zəhmət olunsa mikrofonu gətir. Mən isə elə fürsətdən istifadə edib. Reyhan, səni də tələbələrini də təbrik edirəm Beynəlxalq Qadınlar Günü münasibəti ilə və qadınlarımız üçün qadınları diqqətdə saxlayan bu cür gözəl bir layihəyə start vermişsən və uğurlar dilirik. Daha ətraflı özündən işte. Mən də sizi təbrik edirəm. Beynəlxalq Qadınlar Günü mübarək. Çox sağ olun, təşəkkür edirəm, çox sağ olun. Ay, nə gözəl, verin, mən saxlayım onu, sizə əziyyət olmasın. Nə qədər gözəl. İstəyərdim öz layihəm haqqında biraz bəhs edim ki, niyə məhz düşündüm ki, onların simaları güzgü olsun. Artıq bu fikrə nə vaxt idi ki, gəlmişdim və düşündüm ən gözəl an elə məhz qadınlar bayramı olsun ki, biz o bayrama hazırlaşır uşaqlarla. Ümumiyyətlə, insanlar hər zaman axtarışlarda olurlar. Ən çox da ki, ən əsas da qadınlardır ki, özlərini çox müxtəlif üslublarda sınayırlar, amma ki, biraz tapmaq çətinlik çəkdir. Ona görə belə bir fikrə gəldim ki, hər kəsin siması güzgü olsun, hər kəs özünü istədiyi bir obrazda belə deyək də sınaya bilsin. Bəli, sınaya bilsin həm də ki. Mən olar ki, Reyhan xanım, bizim gənc istedadlarınızla tanış olaq adlarını. Gəlin, mikrofonu verim sizə, bir-bir adınızı söyləyin. Adın nədir səni? Aidə İldırımzadə. Aidə İldırımzadə. Ay, nə güzəl. Leyli İsmailzadə. Diğer istedadlarımız. Gəlin, sizə tanıya. Abdullayeva Banu. Banu. Nərgiz Hüseynova. Nərgiz Hüseynova, bax bu istedadlar bu əsərləri ərsəyə gətiriblər. Amma Reyhan, burada hamı yoxdur tələbələrin. Bu əsərləri yaradan tələbələrin. Onlar da salamlayaq. Sabahınız xeyirli olsun, salamlayırıq sizi. Və mən bu layihəni görəndə bir ideya gəldi ağlıma ki, burada bir çox layihələri, incəsənətin bir çox qollarını birləşdirə bilər. Reyhan xanım, lazım olar, qoy deyim sizə ki, məsəl üçün, o qrimlə bilirsiniz də, art qrimlər olur ki, hansı ki, məsəl üçün, manikenlər ola bilər, biz özümüz ola bilər, əməkdaşlar, yəni mən demirəm də, xanımlar, hansılar ki, gələ bilərlər və hansı ölkənin güzgüsündən özlərinə baxmaq istəyirlərsə, o qrimi də etsinlər. Olar, çox maraqlı bir fikirdir. Sağ olun, çox sağ olun. Layihən genişləndirəndə nəzər almaq olar. Biz elə gəlin, keçid alaq, əyləşək və suallarımızı ünvanlayaq. Reyhan, həm sənə, həm tələbələrinə, zəhmət olmasa buradan keçək. Reyhan xanımla siz əyləşin, amma balalar qalsın yanımda. Çünki siz əyləşənə qədər mən istərdim ki, burada görə bizim bu dostlarımızın əsərləri hansı? Sənin əsərlərin hansıdır? Hansını sən çəkmişsən? İspan. İspan haradadır, göstər mənə, gəl, gəl gedə İspanın yanına. Deməli, hə, siz burada dayanın, hə, deməli İspan sənin əsərində, hə? Burada nələr var burada, bizə baş sala bilərsən? Gitar var. Gitarı var, bəli. Buyur, tut bunu özün, özün tut, hə. Gitarı var, sonra? Bu Parkuelin balkonudur. Aha. Bu da onun... Onun geyimidir, elədir mi? İspanyanın bütün kolorisini bir növ əks etdirə bilir. Və burada da özünü görən sanki İspanyada olacaq, hə?
Ay ne güzel, teşekkür ederim. Ben 3 sualım kaldı, onları da vereyim, derhal test alacağım size. Sen ne Serna Asadı? Ben Hindistan çalışıyorum. Hindistan! Gitti Hindistan yanına. Namaste deyirik sana. Ve namaste de salam demeydi Hindistan dilinde. Onu da biz de böyle diyanacak ki kameralarda seni göstersin. Burada Hindistan'ın simbolu bilirik ki filli. Oyla beraber de hem de... Taj Mahal'dı. Taj Mahal'dı. Sonra? Sonra burada kızı tasvir etmişim, Filip de yani. Burada da Hindistan o rəqsilən kızların, rəqqasilərin bütün elementlerini burada nəzərə almışsan. Hətta bu element de onların ən gözəl elementlerini. Hind filmlerini sevirsən yəqin ki. Baxıram arada. Arada baxırsan və bu ideya da çox maraqlı oldu, deyim sənə. Çox sağ ol. Və gəlib çatdıq sənə. Görək sən hansı ölkəni? Rusiya. Rusiya. Getdi Rusiyanın yanına. Gəl. Bax, bu Rusiyanı da sən çekmişsin. Gel burada deyən ki, tamaşaçılar da səni görsün. Sən Rusiyada olmuşsan? Xeyr. Xeyr, olmamışsan. Onda bəs hardan bu ilhamlanıb yaratmışsan bunu? Mən bu ölkəni çox sevirəm və bu Rusiya uçmaq istəyirəm. Aa, Rusiya uçmaq istəyir. Çox güman ki, burada bizim bu gənc rəssamımız bizi nədən ilhamlanıb? O deyirlər, Sniqurçkadan ilhamlanıb və məsələ onun simasında da görüb. Və qaldı sonuncu bizim istedadlı. Siz gedin əyləşin, dostlar, siz danışdınız. Geçin əyləşin və indi səninlə qaldı. Hansı ölkə? Azərbaycan. Azərbaycan. Getdi Azərbaycanımızın, can Azərbaycanımızın yanına. Ve burada Azerbaycanımızın simvolları təsvir olunub, bu özü danışsın. Azerbaycan milli simvolları ve naxışları çok ince gəzi olduğuna göre özüm Azerbaycan kadını seçmiştim. Arxada iki memarlıq abidəsini təsvir eləmiştim. Biri qədim, biri de yeni memarlıq abidəmizdir. Ve 8 Mart'a həsr olunub bu sərgi. 8 Mart'da barda keçirmiş ilk bayram olduğuna göre paltarın belə yaşlı olmasını istedim. Bunlar da Azerbaycan'a aiddir. Simvolumuzdur, bəli. Sonradan bu naxışları yapıştırmıştım. Çünkü bu da Azerbaycan'ın milli simvoludur. Ve çalıştıkça Azerbaycan'a ait bir şekil olmasına çalıştım. Yani. Çok da güzel alınır. Ve deyim ki, sənə buludların da məhz elə buta formasında olması veya nağıllar formasında olması çok da bu yaranmış əsərə güzelliği katıb. Teşekkürler. Gel bir de özümüze baka buradan. Gel. İndi göre ay ne güzel yaraşır sana. Çok güman ki o güzgüde de özün diyanırsan böyle öyle değil mi? Teşekkürler minnettarım. Ve indi Reyhan bağışlayın sizi. Çok gözlettirdim. Genç istedadlarla söhbetledi. İndi dayanmadan sizinle söhbete başlayacağım. Nur sen suallar verdikçe mende de maraq yarandı ki. Çünkü her bir istedadlı genç özü ölkə haqqında məlumatlıydı, öz çəkdiyi əsərlə bağlı məlumatları verirdi. Reyhan, maraqlıdır ki, bu ölkələrin seçimini yəni sən seçdin, yoxsa seçim necə apardın, yoxsa uşaqlarla birlikdə onların maraq dairəsinə uyğun olan ölkələr seçildi? İlk öncə mən çalışdım ki, onların istəklərinə uyğun olsun. Çünki sonuçta bu işi onlar işləyəcəklər. Həm də istəyirdim, sevərək işləsinlər. Çünki məqsədim oydu ki, təkcə rəssamlıqla bərabər, həm də ki, belə deyək də, o ölkələrin incə sənəti tarixi haqqında da uşaqları maarifləndirim. Sadəcə olaraq istəmirdim ki, onları, belə deyim də, informasiyayla yüklüyüm. İstəyirdim, onlarda bir maraq yaradım həm bu ölkə haqqında, həm də tarixi haqqında. Bəli, bəli. Tarixi haqqında da araşdırırdılar eyni zamanda. Ona görə çalışdım, seçim onların öz istəklərinə görə olsun. Həm də ki, biraz oyun formasında da seçim elədi. Püşkətma yolu ilə də oldu. Çünki, ən ədalətli şəkildə. Ən nəyə görə? Çünki bir neçə uşaq öyle oldu ki, eyni mövzunu seçməli oldular. Ona görə püşkətma yolundan istifadə elədi. Amma yenə də sonuçta çalışdım ki, o ölkələr haqqında onlara elə məlumatlar verim ki, hər kəs öz mövzusuna böyük sevgi ilə yanaşsın. Və onlara ev tapşırığı kimi belə bir şey tapşırdım ki, getsinlər evdə də araşdırsınlar. O ölkə haqqındakı, həm də ki, özləri də o ölkə bildiyimdə işlədikcə daha da onların yaddaşında bu ölkə haqqında dərindən belə deyim, xatirələr qalsın. Yəni təkcə məqsəd, təkcə bu əsəri deyək ki, yağlı boyayla və yaxud akvarilla işləmək yox, hansısa bir əsər yaratmaq yox, həm də həmin ölkə ilə bağlı maariflənmək, dərin məlumatlar əldə etmək və bu məlumatları yaddaşda saxlamaqdır. Bəli. Yəni, mənə elə gəlir ki, bu uşaqlar bir əsər yaradarkən elə incə məqamlara toxunmalıdırlar ki, şəkilə baxan kimi dərhal həmin ölkəni biz təxəyyülümüzdə canlandıra bilək və buna da nail olmuşuz. Çünki istənilən burada şəkillərin hər birinə baxanda hansı ölkəyə məxsusdursa onu dərhal hiss eləmək olur. Bu sizdə alınıb. Afərin.
Alqışlayırıq. Hər bir mənim diqqətimi çəkən məqam oldu ki, ən az hər bir əsərlə bağlı uşaqlar ən az 4-5 cümlə səsləndirdilər ki, bunun özü də artıq əldə etdikləri informasiyadan qalan, geriyə qalanlardır. Biz bir də əsərlərin hər birinin fonunda çalışdıq ki, o ölkəyə aid olan simvollar, memarlıq abidələrini göstərək. Çünki memarlıq abidələri məhz hər bir ölkə haqqında ilkin təəssürat yaradır onun tarixi, incəsənəti haqqında. Çünki hər hansısa bir ölkəyə səfər edəndə, hələ ölkəyə ilk qədəmlərimizi qoyanda biz onun məhz memarlıq abidələrini görürük. Artıq ilkin təəssürat yaranır ki, bu ölkənin tarixi nə qədər qədimdir, bu ölkədə hansı üslub hökm sürür. Sonradan biz muzeylərə gedirik, konsertlərə gedirik, daha ətraflı bilirik. Amma ilkin təəssürat məhz memarlıq abidələri bizdə yaradır. O baxımdan da çalışdım ki, ən çox bu ölkələr hansı memarlıq abidəsi ilə tanınırsa, onları da arxa fonda göstərək. Mənə elə gəlir ki, hal-hazırda biz bütün dünyanın incəsənətindən, mədəniyyətindən söhbət edirik, muzeylərindən danışırıq və burada musiqi də öz rolunu oynamalıdır ki, mən inanam ki, növbəti layihələrdə məhz biz bu gənc istedadlarla bir də dünya musiqilərindən inciləri nəzərə alacaq. Çünki o İspaniya əsərində mən gördüm ki, o bizim qızımız orada gitaranı təsvir edib və bu da onun nə qədər musiqiyə yaxın olduğunu bir bariz nümunəsidir, elədirmi? Hal-hazırda da mən istərdim ki, əgər musiqiyə bu qədər böyük sevgimiz varsa, çox dəyərli bir xanımımız, Respublikamızın əməkdar artisti Nuriyyə xanım Hüseynova da bizimlə bərabərdir. Elə söhbətimizin bu məqamında Reyhan xanım başda olmaqla bu gənc istedadlar üçün və tamaşaçılarımız üçün Nuranə içində xüsusi olaraq gözəl bir ifası səslənəcək ki, hansı ki, söyləyəcək ki, gəl bizim dağlara, gör nə gözəldir. Buyurun. Sen seni, esirler.
Teşekkürler. Bugün Nuriye Hanım'ın güzel ifaları seher çağına xüsusi bir güzellik attı. Çok sağ olun ki bizimle beraber oldunuz. Bu tamaşaçılara təqdim etdiyimiz sonuncu sizin ifanız idi. Ama inanırıq ki yine de bizimle beraber olacaksınız. İnşallah. Çünkü Munis Bey bize söz vermişti ki qədim xalq çalğı aletleri ansamblına bir yerde gelecekler bura. O zaman bilirik ki siz de burada olacaksınız. Teyyub müəllim de burada olacak. İnşallah. Ben onu söyleyeyim ki benim repertuarım biraz yox, ümumiyyətlə zəngindir və bugün mən lirik Azərbaycan bəstəkar əsərlərini Dan Ulduzu ilə lentə aldırdığım əsərləri ifa etdim. Amma Munis müəllimgilən qədim mahnılar, xalq havaları və muğamlara, təsniflərə müraciət edirəm. İnşallah da o da bir janrdır, fərqli təqdim edərik sizə və bizi seyr edən dəyərli tamaşaçılarımıza. Biz təşəkkürümüzü mən təşəkkür edirəm. Çox xoş oldu sizinlə bərabər olmaq. Mənə də çox xoş oldu. Siz sağ olun. Çox sağ olun. Sağ olun. Təşəkkürlər. Səhər çağı davam edir gənc istedadlarımızdan. Reyhan xanım qalıb burada tək tələbələrlə bir yerdə. Gedək onların yanına tək qoymayaq çünki. Son olaraq Reyhan biz istəyirik məlumat almaq ki bu çünki məktəblərdə tətil olduğuna görə yəqin ki tətil bitəndən sonra sərgi daha da geniş bir şəkildə təqdim olunacaq. Biz əsas planımızda 8 martla bağlı olan sərgiydi, amma məlum səbəblərə görə bütün tədbirlər təxirə salındı. İnşallah mən planlaşdırıram iyunun 1-i üçün Beynəlxalq Uşaqlar Gününə həsr olunmuş bir sərgidə bunları sərgiləyək və əsərlərimizi. Və yəqin ki əsərlərin arasında yenilər də qatılacaq. Düzdür, çünki iş zamanı insan işlədikcə yeni-yeni ideyalar yaranır, yeni-yeni kəşflər olur. Bəzən elə bir şey ola bilər ki, müəllimənin hətta yadından çıxa bilər, uşaqların öz fikirlərini ağır larına gələ bilər. Ona görə düşünürəm. Yəni ki, bizdə bu layihə 13 əsərdən ibarətdir, amma irəlidə əlavələr də olunacaq. Mən də sizə çox sağ ol deyirəm və xahiş edirəm ki, mənim də ideyamı nəzərə alasınız 1 iyun Beynəlxalq Uşaqların Müdafiəsi günündə. Xahiş edirəm, lazım olarsa mən özüm də gələrəm, amma bir də kişi forması olsun. Yəni, hər hansı bir ölkə, mən də böyük məmuniyyətlə iştirak edə bilərəm. Reyhan xanım, çox sağ olun, minnətdaram sizə. Siz sağ olun, çox sağ olun. Çox sağ olun ki, belə layihələr həyata keçirdirsiniz və istedadlı balalarımızın istedadını üzə çıxarırsınız. Onlar üçün də yeni bir qapılar açırsınız ki, bax, bu sahədə də özlərini sınasınlar və mən inanıram ki, artıq bütün uşaqlarımızda, məsəl üçün Rusiyada olmayan xanımımız bizə söylədi ki, mən ora uçmaq istəyirəm. Artıq o ölkəyə getmək üçün bir maraq da yaranıb və bu maraq əlbəttə ki, bütün bu əsərləri yaradanda olacaq. Burada bir qismi bizimlə idi, digər qismi hal-hazırda ola bilsin ki, ekran qarşısından bizi izləyir. Bir də onları da salamlayırıq. Salamlayırıq. Onları da bu gözəl istedadlarına görə təşəkkürümü bildirmək istəyirəm. Sizə də çox sağ olun. Siz də sağ olun, təşəkkür edirəm. Biz Elnurun da sözlərinə qoşuluram, mən də təşəkkürümü bildirirəm və bizim balaca istedadlarımıza uğurlar diləyirəm və uğurlarınız bol olsun, çox olsun. Çünki Azərbaycan uşaqlarının, Azərbaycan gəncinin uğuru hamımızın adına yazılan bir uğurdur. Sizə təşəkkürümüzü bildiririk. Əziz uşaqlar, bizim üçün ayrılan vaxt bitdi. Səhər çağı bugünlük öz missiyasını başa çatdırdı. 2 saat ərzində sizinlə bərabər olduq və çalışdıq ki, sizə çox gözəl, xoş əhval-ruhiyyə bəxş edə bilək. Ümid edirik ki, bugün qeyri iş günündə siz bizimlə bərabər vaxtınızı dəyərləndirdi. Sizə təşəkkürümüzü bildiririk. Bizdən bugünlük bu qədər. Xatırlatmaq istəyirəm ki, 24 saat ərzində yayımlanan Mədəniyyət kanalı mütəmadi olaraq izləyin və sabah saatlar 9-u göstərən kimi həmkarlarımız Emir Şahzadə, Nəcibə xanım sizinlə bərabər olacaq. Onlar da səhər çağını fərqli formatda sizə təqdim edəcəklər yeni məlumatları ilə və əlbəttə ki, beləliklə biz həftənin 5 günü sizin görüşünüzə gələcək. Bugünlük bu qədər. Sağ olun.